Salam, hər vaxtınız xeyir, gözəl pastevi izləyiciləri. Mən Maqsud Mahmudov, həmişəki kimi dəlillərlə, sübutlarla sizin qarşınızdayım. Mən deyəndə ki, bu qoca məzəli Seristan, adı bu Əzraildir, bu Azərbaycan xalqına qənim gəlib, mənə inanmırlar. Mən elə bilirdim ki, bu ancaq pullu adamları, iş adamlarını öz caynağına Eldar Mahmudovdan salıb, müflis elətdirir. Sən demə ki, yox. Bu hətta 98-ci ildən bu işləriylə, cinayətkar işləriylə məşğuldur. Deməli, hamı bilir ki, Gəncədə, səhv eləmirəmsə, Nizami adına universitet olub. İlk yaradıcısı, rektoru bir xanım olub, Ziyalı xanımımız. O vaxtları həmin xanıma sifariş göndərir ki, 500 min. Hələm o vaxt 500 min verməsən, sənin universitetini bağladasan. Mən bir 4 gün bundan qabaq Azərbaycan telekanallarının birində o xanımın çıxışını izlədim və o xanımın nömrəsini tapıb onunla əlaqə saxladım. Mən ilk öncə həmin o Reaksiya TV-dən sadəcə olaraq 1 dəqiqəlik, bir də 3 dəqiqəlik bir videonu qoyacağım ki, sizin anlaşılmanız olsun ki, söhbət nədən gedir və sonra öz çıxışımı davam etdirəcəm. Deməli, Quliyeva Əsmət Məsəti, şairə xanım. Çox titulları var. Özünün ağzından gələn hamısını eşidək. Buyurun, əzizləyicilər. Deməli, bu bir 50 saniyəli sözündə öz dili ilə xanım deyir ki, şəxsən Misir Mərdanov dedi ki, Ramiz Mehdiyevin göstərişi ilə. İndi görün, 98-ci ildən bugünə kimi bu seyri sıçan qoca mazelli nə qədər evləri yıxıb. Əzləyizlər, hətta bu pampes qeydəndən sonra bizim elm ocağına gəlib, öz qoca qvardiyası, qoca qurtları oraya bizim elmi çöktürməklə məşğuldur. Mən istəyərdim ki, bu xanımın, bu bizim Ziyalı xanımın ikinci bir video görüntüsünü qoyum və onunla mənim üçüncü danışığımı da izləyəsiniz. Sənətlərlə, sübut və dəlillə
sizlerle durmaya hazırım. Cənab Prezident, əvvəllər yaradıcı şəxslərə əlavə bir otaq da verərdilər. Ancaq mənim özümün halal pulum aldığım evi məndən aldı. Və 20 ildir ailəm kirayədə yaşayır. Dünyanın arasında yaradıcı şəxsə bu qədər hörmətsizlik var, bu qədər laqeydlik var. Dəfələrlə müraciət eləmişəm, Fikrət Məmmədovun qəbullarında olmuşam. Bakıya biləsin, məhkəməsi sədri İman Nağıyevin qəbulunda olmuşam. Müraciətlər eləmişəm, heç bir nəticəsi yoxdur. Mən 50-yə yaxın elmi bədii kitabın müəllifiyəm. Azərbaycanda ilk dini piyesin müəllifiyəm. Azərbaycanda ilk 201 ədəd şiirlə tapmacaların müəllifiyəm. Azərbaycanda satirə janrında ilk yeni növün müəllifiyəm. Əsərlərim xarici ölkələrdə dərc olunur, mahnılar bəstələnir. Cənab Prezident, Mədəniyyət Nazirliyi mənim sənədlərimi qəbul etdi xalq şairinə təqdim etmək üçün. Ancaq 10 manat rüşvət istədilər deyə əziyyətlərimi bəhrəsi hesab etdiyim adı ala bilmədim, təqdim olunmadım. 1979-cu ildən sonra heç bir qadına xalq şairi adı verilməyib. Mən sizdən xahiş edirəm, mübarək insanınızla mənim əməyimi qiymətləndirin. Bütün həyatımı qoyduğum, elmi bədii yaradıcılığımın bəhrəsi olaraq sizin insanınızla fəxri ad xahiş edirəm. Əzizlər, bu ziyalı anamız dili ilə deyir ki, mən bu boyda titulları ola ola, hətta onu da deyəsəm, Amerika Akademiyasının üzvü, Gürcistan Akademiyasının fəxri üzvü, onu 98-ci ildən bugünkü günə kimi bu seyr istisana necə mübarizə aparırsa, bu həmin Ramiz Mehdiyev bu qadını o hala gətirib çatdırıb ki, qadın deyir boynuma kəfən giyinib, bu ölüm yoluna çıxmışam, ya haqqımı, ədalətim yerinə çatacaq, ya da özümü öldürəcəm. Yəni, bu Ramiz Mehdiyev, bu şərəfsiz, belə güclü adamdır ki, Azərbaycanın ağatlı oğlanı İlham Əliyev, siz ondan çəkinirsinizmi? Görün, bu ana, Ramiz Mehdiyev, mən deyəndə ki, mənim evim əlimdən aldı, mənim mebillərimi gətirib öz evinə yıxdı ya. Sən demə, ada bu 98-ci ildən belə maşenlikliklə məşğuldur. Bunları qoyduq bir yana. Mən dünənləri həmin bu Quliyeva Əsmət Məsəti ilə zəng eləyib, telefon özüm əlaqəsi yaratdım ki, görün bu nə məsələdir, özümə çox maraqlı oldu. Mən indi həmin o xanımla danışığım səs yazısını əzləyəcələr. İstəyirəm, biz sizə qoyum, qulaq asasız ki, nə vaxta kimi bizim dövlətdə bizim ziyalılarımızı Ramiz Mehdiyev kimləri belə küncə sığıb çöktürəcəklər. Qoymayacaqlar ki, bizim gələcəyimizə belə ziyalılar, belə elm adamları, belə necə deyim, üzr istəyirəm bu dəqiqə. Alo, salam Əsəd xanım. Salam. Sizi narahat edən Maksud Mahmudovdur. Mən sizdən bircə sualı maraqlandırmaq istəyirəm. Bugünkü gün hamı bilir ki, Elmlər Akademiyasında, Azərbaycanın Elmlər Akademiyasında Ramiz Mehdiyev kimi üz istəyən şərəfsizlər gəlib olub Akademiyanın sədri və öz ətrafına köhnə hakimiyyətdə olan qurdları gətirib yığıb. Hamısı da ora köhnə hakimiyyətdən qovulmuş quldurları, korrupsiyonerləri. Mən sizin haqqınızda bugün Live TV-də, Reaksiya TV-də çox baxdım. Mən sizin nömrəni tapıb mənim özümə çox maraqlı oldu ki, siz Amerika Akademiyasının üzvü, Gürcistan Akademiyasının fəxri üzvü, niyə görə sizi Azərbaycan bizim Milli Elmlər Akademiyasına üzv seçmirlər? Bax, mənə bizə bu sual maraqlandırır. Mümkünsə cavab verə bilərsiniz. Mən sizə təşəkkür edirəm marağınıza və alınıza görə. Mən Azərbaycanda o qədər haqsızlıqlar üzləşmişəm ki, artıq ümidim yoxdur ki, bax,
baxmayaraq ki, onlarla məqalələri, neçə ölkənin akademiki, 6 monografiya müəllifiyəm, akademiyə rüşvət verir. Mən buna inanmıram. Çünki mənim bütün işlərim əvladılır. Bir cəhətdən uyğun olduğuma baxmayaraq, xalq şəhərliyinə məni təqdim edərkən, edir mi manat verir? Sən prezidentə təqdim edək, Mədəniyyət Nazirliyindən. Ona görə də mənim umudum yoxdur ki, heç akademiya pulsuzdur. Çünki bütün rüşvət qorluqla prezidentə də rüşvət qorluq qaldı, içindən qurt kimi yiyir və rüşvət nə qədər ki, məni kimilər kənarda qalacaqdır. Haqlıdır o, yox. Kim pulludur, onlar qələbə çalırlar, onlar adısan qazanırlar. Və bir canım bizim... Niyə görə bizim cavab? Bizə yaxşı yəqin nəzərdə çatdıran ki, Strasnoy batalyonu, Cərmə batalyonu dilində akademiyası Mahmud bəy. Bəli, bəli. Mən ona görə sıyırdım. Bəli, Cərmə batalyonu. Niyə görə bizim bu elm ocağını Ramiz Mehdiyev kimi şərəfsizlər dağıdırlar və sizi kimi ziyalı xanımlar, mən sizin titullara baxdım ki, bütün dünyada sizi tanıyırlar, sizi akademiya üz seçmirlər. Mən ona görə sizi narahat elədim. Yəqin ki, sizin bu çıxışız Azərbaycanın prezidenti, mən ona həmişə deyirəm, ağatlı oğlan minib ora-bura çapır, yəqin ki, eşidəcək. Mən əminəm ki, bu haqsızlıq Azərbaycanda son qoyulacaq və o cərimə batalyonu tezliklə dağılıb, sizi kimi ziyalı xanımlarımız orada akademiyanın üzvlərindən biri olacaqlar. Mənə ancaq bu sual maraqlandırırdı. Vaxtınızı aldığım üçün sizdən üzr istəyirəm. Mahmud bəy, mən üzr istəyirəm sizə. Bircə onu deyim ki, mən cənab prezidentə 3 dəfə müraciət eləmişəm televiziyalarla və Ədalət qəzeti vasitəsilə. Ona çatdırmırlar. 71 dəfə Mehriban xanıma teleqram məktubla müraciət eləmişəm. Çatmırlar. Mən Əsr Fədailəri kitabının, ensiklopediyasının və Azərbaycanın 100 görkəmli alim ensiklopediyasında düşmüş arxivli şəxsiyyətəm. Qoy var cavabını tarix versin. Mən işte demirəm. Oldu. Yəqin ki, sizin bu çıxışlarınız və mənlə bağlı indi mən sizdən götürdüyüm bu səsiyası yəqin ki, Azərbaycanın ağaçlı belində olan prezidentinə çatacaq və o düzgün qərar verəcək. Çox sağ olun, sizin vaxtınızı aldıq. Minnətdaram. Sağ olun. Sağ olun. Təşəkkür edirəm sizə görə. Sağ olun. Hə, əziz izləyicilər, indi özünüz gördünüz ki, bizim Elm Ocağı, Elmlər Akademiyasının rəhbəri hansı quldur, hansı cinayətkardır? 98-ci ildən bugünə kimi bir xanımla mübarizə aparır. O düzün dilinə görə evinə kimi onu evindən çıxartdırıb. Əlbəttə ki, hörmətli bizim ağbirçəyimiz, şairəmiz Quliyeva Əsmət Məsəti. Siz ömrü buğa gedə bilməz Elmlər Akademiyasına. Elmlər Akademiyasına bugünkü gün Deputat Mustafayeva, bax belə xanımlar, onlar otururlar hüquq üzrə. Həmin bu xanımlar Las Vegas'da, kazinoda, qumarxanalarda bu deputatlar, onlar Elmlər Akademiyalıqdır. Həmin bu xanımlar əllərində pivə, bir əlində siqaret, Elmlər Akademiyası bularlıqdır. Hörmətli Quliyeva Əsmət Məhsəti qızı, siz deyil deyil. Nə qədər ki, Ramiz Mehdiyev kimi şərəfsizlər, bizim respublikanı o yana bu yana öz quldur dəstəsi Eldar Mahmudov, Əli Abbasov, Eltan Mamedov və bir çox Misir Mərdanov, bir çox quldurlar kimi o Elmlər Akademiyasına oturub respublikanı idarə edirsə, sizi kimi ziyalılar yer olmayacaq və bu onu göstərir ki, bizim gələcəyin sonu yoxdur və sonda Azərbaycanın prezidenti Ağatlı oğlan İlham Əliyev sizə yəqin ki, bu hamı deyir çatmır. Yəqin ki, bizi bir çox sturklar izləyir. Bu bizim ziyalı xanımın şikayətinə baxarsınız. Vallah Elmlər Akademiyası həmin o seyri sıçan qocamaz elinin yeri deyil. Sağ olun, əzləyicilər.